10 yaşlı Nermin'i öldürməkdə təqsirli bilinən İlkin Süleymanov Bakıya gətirilib. Big Az News 24 Az'a istinadən xəbər verir ki, onun işi ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə verilib. Dindirilmə zamanı Nermin'i necə saxladığını və ona nələr etdiyini açıqlayıb. Müəyyən edilib ki, Nermin'in günlərdir saxlanıldığı yer natəmiz və soyuq olub. İstintaq zamanı Nermin'i yandırdığı benzinin qabı aşkar edilib. Məlum olub ki, benzinin hamısı istifadə edilməyib. Ölüm səbəbi isə başının arxasından aldığı daş zərbəsi olub. Sonda isə yandırılıb. Yandırılarkən də videoya çəkilib. O da məlum olub ki, Əlbir olduğu deyilən polis əmisi oğlu İlkinin divar qonşusudur.